Deməli bugün Niyaməddin Əhmədov ifadə verdi. Gəlin bəri sonra yolu qalın, düzdür. Niyaməddin Əhmədov ifadə verdi. Ona verilmiş işgəncələrdən danışdı. Bilirsiniz ki 2020-ci ilin aprel ayının 13-də mən canlı yayımda olan zaman internetim kəsilmişdi. Telefonlar da kəsilmişdi. Cəbhəçilər narahat olmuşdular. O zaman bir neçə nəfər cəbhəçi bizə evə gəlmişdi. O cümlədən Niyaməddin bəy də. Xəbər tutmaqdan ötürü. Sonra Niyaməddin bəy mənim evimdən çıxandan sonra onu izləməyə başlayıblar. Və nəhayət 15-i apreldə həbs eləyiblər. Əvvəlcə inzibati qaydada. Amma sonra çox ciddi ittihamlar irəli sürüblər ona. Terroru maliyyələşdirmə ittihamı irəli sürüblər. Amma əsas məqsədləri bugün Niyaməddin bəy məhkəmənin diqqətinə cəlb elədi. Şəxsən mənə qarşı növbəti dəfə qurama ittiham irəli sürmək olub. Niyaməddin Əhmədovla dəfələrlə söhbətlər aparılıb. Ona açıq deyilib ki, onun həyatı dəyişə bilər. Onunla çox məsul adamlar danışacaq, görüşəcəklər. Ancaq o deməlidir ki, Qabil Məmmədovdan pul alıb və mənə çatdırıb. Deməli, məlum olur ki, Niyaməddin bəy Tovuzdan Qabil Məmmədovla kətçi olublar, tanış olublar, buna borcu olub. O borcunun bir hissəsini və o cümlədən dayısı oğluna olan borcunun da bir hissəsini, 3000 manat buna, 800 manat dayısı oğluna borcunu qaytarıb. Hamısını yox, bir hissəsini. Ondan istifadə eləyərək adama olduqca dəhşətli işgəncələr verdi. Bax, bugün mən dinlədikcə sanki fikirləşirdim ki, bu hansısa belə deyək, Gestapo'nun istintaqıdır. Azərbaycan hakimiyyətinin yox, 21-ci əsrdə Azərbaycanda Avropa Şurasının üzvü olan ölkədə yox, 20-ci əsrdə Hitler Almaniyasında baş verib. Adama elə dəhşətli işgəncələr veriblər, mən onların hamısını ifadə edə bilmirəm. O cümlədən onun ləyaqətini alçaltmaqla ciddi şəkildə təhdid ediblər. Saatlarla çoxlu sayda adamlar onu vurmadıqları, xəsarət yetirmədikləri yer qalmayıb. Bir dənə tələbləri olub ki, Əli Kərimliyə qarşı saxta yalan ifadə verir. Niyaməddin Əhmədov böyük bir dəyanət göstərib, açıq deyib ki, mənim üçün ən böyük ləyaqətsizlik günahsız adamları şərləməkdir. Ona görə də mən hər şeyi gözə almışam. Nə istəsəz eləyə bilərsiniz, amma mən yalan ifadə verməyəcəm. Və bütün bunların hamısına dözüb, o gerçəkdən də bir igiddir. Hər adamın işi deyildi buna dözmək, amma o bunu dözüb, məni şərləməyib, hədəf bu olub. Mən çox təəssüf edirəm ki, mənə görə artıq neçənci adamdır ki, ağır işgəncələrdən keçir. Amma Allah da şahiddir ki, günahkar mən deyiləm. Bizim Azərbaycan xalqının taleyidir ki, belə bir əzazil qeyri-insanı bir idarə etməklə üzrəyik. Ona görə də biz hər şey eləməliyik ki, insanlığa nifrət edən, məqsədə çatmaq üçün bütün vasitələri məqbul bilən, günahsız adamları şərləyib işgəncə verən, gənc həyatlarını puç eləyən bir hakimiyyətdən Azərbaycan xalqı qurtulmalıdır. Ona görə də bu günlər açıq və bir mənalı bəyan edə bilərəm ki, Niyaməddin Əhmədov heç bir suçun sahibi deyil, heç inzibati xəta da törətməyib, növbəti bir igid şəxsdir ki, xalq cəbhəsinin fəal olduğuna görə, xüsusən 19 oktyabr mitingində mənimlə sona qədər davam gətirdiyinə görə, hökumətin qəzəbinə, qisasına məruz qalıb, bu şəkildə ondan qisas alıblar, ən ağır işgəncələrə məruz qoyublar. Bunun hamısını Azərbaycan xalqı bilməlidir. Niyaməddin Əhmədovu və bütün siyasi məhbusları diqqətdə saxlamalıdır. Sağ olun. Zəfər bəy, hazırsınız? Zəfər bəy, biraz öncə Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli Niyaməddin Əhmədovun işgəncələrdən danışdı. Amma məhkəmə prosesində hansı vəsadətlər oldu? İfadəsində nələr ifadə elədi? Yəni, o haqda qısa məlumat verə bilərsiniz? Bu mərhələdə vəsadətlər olmadı, yəni ancaq məhkəmənin açılışı oldu və Niyaməddin Əhmədov özü sərbəst ifadə verdi. Yəqin ifadəsini artıq biliyorsunuz, artıq o sıralamağa ehtiyac yoxdur və bildirdi ki, ona çox dəhşətli işgəncələr verilir. Hətta
Bizdə olan məlumata görə o verilən işgəncələrin hamısını özünə sığışdırıb deyə də bilmədi. Yəni bizdə əvvəldən də məlumat var idi ki, onlara çox dəhşətli dərəcədə işgəncələr verilib burada ama. Onun bir daha sübut olundu ki, deyilənlərin içərisində, yəni ittiham tərəfi öz ittihamını elan edəndə heç bir, yenə təkrar edirəm, bir əsaslı dəlil yoxdur. Yəni, əgər bu terror varsa, hanı terror? Terror maliyyələşdirilirsə, hanı o terrorun maliyyələşdirilməsi? Kim alıb, kimə verib, niyə verib, heç nə ortada yoxdur. Yəni, hələ ki, ittihamda belə bir şey yoxdur. Səfər bəy, ittiham haqda elan olanda, Niyamətdin özünə bu ittiham üzrə günahkar bildi yoxdur? Xeyr, günahkar bilmədi heç bir fakt üzrə. Çünki bu absurddur. Yəni, heç bir istəsəydi də o günahkar bilməzdi. Çünki o ittiham nə ittihamdır ki, mənə də verilə bilər, hər birimizə verilə bilər ki, terroru maliyyələşdirmək. Hansı terroru, harada terror olub, harada terror hazırlaşılır, kim hazırlaşıb terrora, kim bunu keçirmək istəyir? Yəni, tamamilə absurddur, tamamilə ağlasığan deyilir, ittiham özü.